Beynəlxalq tədbirlərin keçirilməsi ölkənin yerli məhsullarını beynəlxalq ictimaiyyətə təqdim edilməsi baxımından vacibdir. Bu barədə Slow Food zəif təsir istiqamətində COP29-un yerli agro məhsulları ilə dayanıqlı turizmin gücləndirilməsi mövzusunda keçirilən tədbirdə danışılıb. Qeyd olunub ki, beynəlxalq tədbirlər həm də yerli məhsulların xarici bazarlara çatdırılması istiqamətində önəmlidir. Slow Food konsepsiyası 3 məqamdan ibarətdir. Bunlar keyfiyyətli qida, ekoloji istehsal, uyğun qiymət və istehsalçılar üçün ədalətli şərtlərdir. Diqqətə çatdırılıb ki, şimal-qərb bölgələri Slow Food konsepsiyasının gerçəkləşdiyi ilk bölgələrdən də hazırda əsas məqsədlərdən biri Azərbaycanın unikal ənənələrini qoruyub saxlayaraq onları həm də müasir qastronomiyaya inteqrasiya etməkdir.